Hörmətli vətəndaşım, liseyimizi davamlaşdırmış, liseyimizin ikincisini başlayımız. Özünü şanqanlıqla deydiq Allah'a qırvayı. 30-cu günü namayiş qılıb siyasi islahat qarışdırdıqan buldu mavzulu xəbər. 5-ci ayının 27-cü günü Dovi Tor betidi ilan qılındı. Hazır şanqanlı mərkəzi hükümet Beycin siyasi islahat layihəsini yol qoymaqçı bulub atıdır. Hazır şanqanlıqla bunu siyasi islahat deyip atamay, saxta saylam yakı, saxta siyasi islahat hərkəti deyip atadı. Biz mi tüvendi bunu şunda düşünüşümüz, şunda okuşumuz, şunda bilişimiz gerek vətəndaşlarım. Xəbər bundaq başlandı. Şanqanlı 5 grup bir kişilə cümlədən şanqan yerli bir hukukçuları birləşmesi. Şanqan fikir yakımı təşkilatı, Baturla Pronti, hem de Şanqan'ın yerlikle küçük atarlık 5 grup bir kişiyle 24. günü çakırıqa avaz koşup, 5. ayının 30. gününün başlayıp, saxta saylamğı münasibetlik məni deyir ki, hakiki saylamğı karşı, hakiki saylamğı münasibetlik məni de 2017-ci ili Şanqan'ı kaytırıp giriş namayışı ötküzüp, siyasi istahat layısı, yani saxta siyasi istahat layısı karşı narazlık namayışı elib bardaq Allah'a ne cakarlı deyir. Namayışıla koşunu şu günü çüştün ki, Şuda Balçistin çıkıp, Vəzi Saxçı İdarəsini ayrılıp ötüdü. Hem de Kanun Çıxırış Komiteti namayiş rayını ahırkı bir kətki yetib gelidi. Bu namayişki təxminən 300 nəfər kişi qatnaşıdı deyip ilan kıldı. Şanqan mətbuatı 5-ci günü bunda xəbər tarqatdı. Cunda Yerlik Hukukçular Birləşməsinin bayanatçısı Liu Yingquan mundaq görsətdi. 5-ci ayının başlarında namayiş qılış doğrusu da saxçı idarəsi iltimas qıldıq, lakin hazırgıça təsdiqlənmədi. Saxçılar qandaq namayiş qılışımızı izcil sürüşdürüb turub aldı. Namayişçilər də hücum qılış hərəkəti bolamdı, bolmamdı deyib ənsiridi. Liu Əpəndi mundaq görsətdi. Axırıq hesabda saxçı idarəsi namayiş qılışqa ruxsat qılğandı mı? Bəz yana pıralar qarşıda görüşdür. Bu yüçə namayiş qılıyırmız. Liu Əpəndi sözünü davamlaşdırıb yana mundaq görsətdi. Bəz bir qrupa adəmlə tinç yol ilə namayiş qılıb fikir tələblərimizini tinç yol ilə ifadələyimiz. Hazır çıxırışa veriş planımız mı yok? Ve hücum kılış planımız mı yok? Namayışçılar keskin hareket kullanışı mümkün mü deyip sual koyulganda Liu Yingquan efendi mündaq görsetti. Namayış katnaş kuşularının xılmıxıl şekillerde karşılık görüştüşüge biz toz kıllı kılalmayımız, hem kılmayımız. Bizden grupı dikile ulağı hem kardeşidir. Saks taraf bayanatçısı mündaq görsetti. 10 kişilik rolümüzü oylayanda ulanı namayiş kılışı karıştırmaydıgan futuroş çıkırıp bir işimiz gerek. Şanqan Kanun Çıkırış Komitetinin bütün əzaları Muş ayının ahırda Cungo'nun Şincin şehirge toplanıp Beycin əməldarları bilen uçuruşdu aldığı doğrusu da Liu Yingquan efendi mündaq görsetti. Şanqan Qanun Çıxırış Komiteti əzalarının Beycin əməldarları bilen məxbi söhbət ötküzüşüqə qarışdırmız. Söhbət uçuq buluş gerek. Bulmağanda Pan Demokratizm çıla bilen Beycin Mərkəzi Hükümeti otdırısı da hiç qanda söhbət bulmaydı. Liu Əpəndi yarımındaq dedi. Muşu ayının ahırı ötküzülüdüğün 300 kişilik namayiş bu bir başlanış. 6-cı ayda siyasi islahat layihəsi, yəni saxta siyasi islahat layihəsini avaz koyduğun çağda yəni bir qatar hərəkətlə 101-i doğru. Hökumət və Qanun Çıxırış Komitetinin əzaları xəlqlə rayğa qulaq verişi lazımdır. Beycan hökuməti neymiş ki, Qanun Çıxırış Komitetinin əzaları ilə Şincindi görüşmək yolu Şincin şəhərində Şanqan üzünün, vətini üzünün, tuprağı üzünün, zimini o Şanqan bir kürüşmək, neymiş Şincin şəhərdə kürüşlüğən buldu əndi?